Hər il Misir, Yunanistan və Cənubi Kipr silahlı qüvvələri arasında təşkil olunan hərbi təlimlərdə bu il Fransa və Birləşmiş Ərəb Əmirliklərdə iştirak edəcək. Publika.az xəbər verir ki, Türkiyəyə qarşı hər zaman öz çirkin niyyətlərini həyata keçirməyə çalışan ölkələrin sırasına digər iki dövlətin də daxil olması təxribat hesab olunur. Misir, Yunanistan və Cənubi Kipr bununla bir müddətdir gərginliyin davam etdiyi Şərqi Aralıq dənizindəki mövcud vəziyyəti daha da gərginləşdirmək istəyir. Qeyd edək ki, Birləşmiş Ərəb Əmirlikləri və Fransanın ilk dəfə iştirak edəcəyi təlim 30 noyabr-6 dekabr tarixləri arasında Misirin İskəndəriyyə şəhərində baş tutacaq.